Günümüzdə insan həyatına təsir edən bir çox faktorlar var. Xüsusilə düzgün qidalanma yaşamamıza müsbət təsir edir. Bayram ərefəsində də artıq qidalanmamağa diqqət etməli qara ciyərimizin sağlam qalması üçün bəs nə etməliyik sualı ilə bağlı səhiyyə televiziyasının CTV xüsusi xəbərinə tibb elmləri fəlsəfə doktoru Gülnarə Ağayeva münasibət bildirib. Bizim mətbəximizin yaraşığı olan yeməkləri, aşları hər xanım çalışır öz bacarıqlarını təqdim etsin və bizim stollarımız daima bol olsun ə lakin hər bir qonaq o stolun ətrafında toplanan qonaqlar, ailə çalışsın həmin o yeni il gecəsində hər bir yeməkdən çox az dadsın və yeməyi çox artıq dərəcədə qəbul eləməsi. Niyə? Çox vaxtı həmin bu yeni il gecəsi tamamlananda səhərsi bir neçə insanların arasında ürəkbulanma, mədədə ağırlıq və yaxud ağrılar, qusma əlamətləri müşahidə olunur. Bunlar da nədən irəli gəlir? Həm içkinin artıq dərəcədə qabulundan, həm də yeməyin həmin o yüklənməsindən. Ona görə ki, nə mədə, nə qara ciyər bu cür zərbəyə hazır deyil. Əlbəttə ki, olmaya da bilər və o demək deyil ki, gələn dəfədə bir bayramda yenə çox miqdarda yemək qəbul etmək lazımdır. Bəs düzgün qidalanmamaq qara ciyərdə hansı fəsaddlara gətirib çıxarır? Sualını da tibb elmləri doktor cavablayıb. Yeməyin artıq qabulu qara ciyərdə çox belə dəqiqliyiylə, düzgünlüyüylə qəbul olunur. Artıq yemək depoya toplanır. Depoda bizim bədənimizdə qaraciyərin hüceyrələridir. Və hər bir artıq yemək pi şəklində həmin o hüceyrələrə toplanır. Bir azdan siz əgər qaraciyərinizi ultrasəs müayinəsindən keçirsəz, görəcəksiz ki, onun ölçüləri böyüyüb. Və əgər əvvəllər bu xəstəliyə, bu vəziyyətə çox səhlənkər yanaşırdılar ki, Nə olsun piylənmədir. 80% Azərbaycanda insanlar arasında piylənmə müşahidə olunur. Lakin son illər və həmin son illərin tədqiqatları sübut edib ki, piylənmə statik bir xəstəlik deyil. Onun inkişafı var və illərlə davam etsə o ə, hansısa bir mərhələdə ə, fibrozlaşmaya səbəb olacaq, sonra tsirrozlaşmaya və nəhayət sonunda da hətta qaraciyərin xərçənginə gətirib çıxara bilər. Xörəklərimizdə əridilmiş yağlardan, kərə yağlarından istifadə edirik, lakin bitki yağlarına üstünlük verməliyik. Xüsusilə xəstələrimizə bitki yağı ilə hazırlanmış salatları məsləhət görürəm, deyə Günnarə xanım Ağayeva vurğulayıb.